Tərtərdə cəbhəyanı bölgələrdə müvafiq tədbirlərin təşkilinə dair təşəbbüslər mövzusunda dəyirmi masa keçirilib. Çıxışlarda erməni ordusunun atəşkəsi pozaraq cəbhəyanı kəndlərdə yaratdığı çətinliklər müzakirə olunub. Tədbirdə məlumat verilib ki, layihənin məqsədi cəbhəyanı bölgələrdə yaşayan qadınlarla dostluq əlaqələri yaratmaq, fəaliyyət təcrübələrini paylaşmaq, qadınların həmrəylik və dostluq şəbəkəsini inkişaf etdirməkdir. Neftçala və Tərtər rayonlarının fəal qadınları dəyirmi masada öz təcrübələrindən söz açaraq, dostluq əlaqələrinin yaradılması və inkişaf etdirilməsi istiqamətində fikir mübadiləsi aparıblar. Çıxışlarda erməni ordusunun atəşkəsi pozaraq cəbhəyanı kəndlərdə yaratdığı çətinliklər müzakirə olunub. Aprel döyüşlərindən sonra Azərbaycan ordusuna inamın daha da artdığı vurğulanıb. Qarşılıqlı görüş çox faydalı oldu və əminəm ki, bu təcrübələrdən hər iki tərəf faydalanacaqdır. Qonaqlar Bərdə Regional Mədəniyyət və Turizm İdarəsinin Tərtər Mədəniyyət Mərkəzində də olublar. Onlara rayonun mədəni həyatında qadınların rolunun getdikcə artması haqqında ətraflı məlumat verilib. Daha sonra Tərtər və Neftçalanın incəsənət xadimləri musiqili ədəbi bədii gecə keçiriblər. Vətənpərvərlik ruhunda təqdim edilən konsert proqramı ictimaiyyət nümayəndələri və hərbiçilər tərəfindən maraqla qarşılanıb. Aysel Rızaxanlı, Şöhrət Eyvazov, Vüsal Quliyev, Tərtər.